Rəssamların qeyri-adi sənət əsərləri qədim dövrlərdən bugünə kimi öz aktuallığını qorumaqdadır. Belə rəsimlər müxtəlif texnika, üsul kateqoriyalara bölünür ki, bunlardan biri də son zamanların qeyri-adi tərtibatlarından olan 3D-dir. Bu texnikada kağız üzərinə həkk olunan 3D rəsimlər kənardan daha dolğun, həcimli və real görünür. Bu dəfə isə Stefan Pabas adlı rəssam kağız üzərinə həkk etdiyi qeyri-adi şəkil ilə görənləri təəccübləndirib. Onun müxtəlif boyalarla ərsəyə gətirdiyi ilan rəsmi canlıdan heç də fərqlənməyib.